Bu sirli dünyada bütün sualların cevabı imanımızdadır. Həyatı dinimizə uyğun şəkildə yaşadıqca, doğrular gün üzünə çıxır. Qaranlıqlar qəlbimizdəki işıqla aydınlanır. İnam, mənəvi dünyamızın xilasına xidmət edir. Seyid Cəmalla əməllərimizə İnamımızın aynasından baxacağıq. Rəhman və rəhim olan, bağışlayan Allahın adı ilə. Xoş gördük, əziz inam sevərlər. Müqəddəs Ramazan ayının 26-cı günündə iftara doğru Space televiziyasında, inamın işığında bizi izləyən, bizə dəyər verən çox dəyərli izləyicilərimiz. Allahın mərhəməti, rəhməti, şəfqəti, sağlam, bərəkətli, uzun ömrü hər birinizin üzərinə olsun. Gün çıxandan gün batana kimi ilahi təslimiyyətlə, təqva dolu könül sahibliyi ilə Allahı anaraq, bol-bol zikir və dualar içərisində ilahi ziyafətə hazırlaşan, az və susuz qalmaqla yanaşı, Rəbbimizin istədiyi əməllərlə mənəvən silahlanan bütün soydaşlarımızın Allah Taala oruç və namazlarını qəbul etsin. Oruç tutmayan, namaz qılmayan, ancaq bu aya, Quran-ı Kərimin nazil olduğu Ramazana ehtiram göstərən, rəğbət bəsləyən, bu ayda paylaşan, yardımlaşan, əsil haqq sahibləri olan müqəddəs şəhid doğmalarını, qəhrəman qazilərimizi ziyarət edən, biz sizə borçluyuq deyən bütün soydaşlarımızın da Allah Taala etdiklərini ibadət qismində öz dərgahında qəbul etsin. Allah o şəxslərə də xeyirlisi ilə oruç tutmağı, namaz qılmağı ehsan eləsin. Bəli, sayılı günlər qaldı. 3 gündür bilmirəm, nədənsə təkrarlayıram. Süzülüb gəlir könlümdən. Deyirəm, sevən sevdiyindən ayrılanda dərd olar, qubar olar. Sevən sevdiyindən ayrılanda həsrət, vüsalat calanar könüllərdə. Sızlar qəlbin, könlün. Ancaq düşünəndə yenə qovuşacaqsan, qəlblər aram tapar, onu zikir, dua ilə ananda. Düşünəndə ki, bu 11 ayda ilahi eşqin şərbətini içən aşiq kimi onunla daha yaxından dostlaşdın, ona sirlərini daha çox təqdim edə bildin. Sevdalı aşiqlər belə olar. Kimsəyə bölmədiklərini sevdiyinə söylər. Sən də söylədin ona, sənə aşiqəm dedin. O da sənə riza verdi. Səni öz ziyafətinə dəvətlilər sırasında gördü. Məmnun oldun bu halından. Nəfsani istəklərinə yox dedin. Şərə, böhtənə, iftiraya, qibətə, qul haqqına girməyə sənə sığındım dedin sahibinə və yenidən sahibinə qovuşacağını, onunla görüşəcəyini düşündükdə xeyirli, bərəkətli, uzun ömürlər içərisində bu sevginin şərbətini dadacağına və içəcəyinə əmin olduqdan sonra yenə də o bir ay yaşadığın o gözəllikləri 11 ay içərisində yaşamağa cəhd edərsən. O eşqi, o sevgini yaşamağa cəhd edənlər sırasında bugün yenə də inamın işığında iftarda, imsakda, tədbirdə oldu biləsuvarda. İftara doğru gələcəksən, söylədin, dünən gəldi. İmsaka dedin, gəldilər. İftara yenə gələcəksən, yalnızdayam seydim, söylədin. Bu xidmət bir şərəf işidir bizim üçün.
Dini qurumlarla iş üzrə Dövlət Komitəsinin tabiliyində fəaliyyət göstərən Azərbaycan İlahiyyət İnstitutunun prorektoru, ilahiyyatçı alim, mənəviyyatıyla, əxlaqıyla bütünləşən Azərbaycan dövlətçiliyinin milli maraqlarını şərəf və ləyaqətin mühafizəsi kimi dəyərləndirərək hər zaman o yolda layiqincə mücadilə verən aydınlarımızdan özümün də ayrıca çox sevdiyim Quran ustadı Mirniyaz Mirsəlov. Mirniyaz müəllim, iftara doğru xoş gördük sizin. Xoş gördük, əziz Seyidim. Necə gedir? Şükürlər olsun. Bu dəvətlər yormadı sizi Seyid Camal bir tərəfdən, xanım redaktor bir tərəfdən? Çox xoşdur, əziz Seyidim. Biz həqiqətən gözəl vurğuladınız. Dövlətimizin, başda cənab prezidentimizin yaratdığı bu şərait biz ilahiyyatçılar tərəfindən mütləq dəyərləndirilməliydi deyə düşünürdük. Müxtəlif platformalarda doğru bir şəkildə dinimizin təbliğçisinə çevrilmək, xüsusilə milyonlarla baxışı olan və sizin rəhbərliyinizlə yaradılmış inam komandasının səyi ilə hər gün insanlarımızın evinə qonaq gedən inam verilişində biz də bu şərəfli işdə müəyyən qədər əgər faydalı ola biliriksə, bizim üçün çox xoşdur. Biz yorulmuruq. Əksinə, biz sizə xüsusi təşəkkür edirik ki, bu işə bizi də cəlb edirsiniz, biz də xalqımıza faydalı ola bilirik və eyni zamanda da müəyyən qədər savab payı əldə etmiş oluruz. Minnətdaram, faydalısınız olduğundan artıq. Çünki Azərbaycan İlahiyyət İnstitutunun bütün müəllimləri, xüsusi olaraq inamın işığında, bizim bu marifləndirmə işinə təkan verən bütün müəllimləri faydalıdır və xalq da bunu görür və dəyərləndirir. Və bu arada əziz izləyicilərimiz Space televiziyasının YouTube kanalında artıq canlı bizi izləyə bilərsiniz. Yəni, hər bir kəsi izləyə bilməyənlər, Space televiziyasını izləyə bilməyənlər digər yaxınlarına bildirə bilərlər ki, ola bilir mövcud şəraitdə evdə olmurlar, televiziyanı açıb izləyə bilmirlər. Ancaq Space televiziyasının YouTube kanalını canlı bizi izləyərək, hətta oradan da suallarını bizə göndərə bilərlər. Ramazanın təbii ki, fəzilətləri ilə bağlı. Mənim digər nurlu qardaşım, çox sevirəm bu adamı mən. Azərbaycanın mənəvi mühitində uzun illərdir vəhdətin, birlik və bərabərliyin, məhzəblər arası münasibətlərin qorunması yolunda layiqincə mücadilə verən, hər sözünün məsuliyyətini anlayan və inamda apardığımız bu ideoloji marifləndirmə işində o mənə seyidim deyir, ağam deyir açığı. Mən də hər zaman deyirəm ki, elə Camal da desən olar. O da deyir ki, yox. Deyirəm, yaxşı, Camal müəllim də desən olar. Deyir, yox, mən belə deyəcəm. Azərbaycan İlahiyyət İnstitutunun müəllimi, ilahiyyatçı alim Hacı Cavad Məscidinin İmam cəmaatı və yüz millərin sizin kimi könüllərini fəth edən və insanlarımızın hər zaman inamın ışığında bir vəhdət alimi kimi görmək istədikləri İbrahim Quliyev. İbrahim mənim, xoş gəldiniz. Dünən də mənə söyləyib, əziz izləyicilərimiz, israrlı olaraq canlı efədən öncə söyləyib ki, Seyidim, məni tərifləmə. Bax, bu iftara doğru səmimi ortam üçün deyirəm. Mən də demişəm ki, mənə kimsə sifariş verə bilməz. Vətən, dövlət adına, mənəviyyatımız adına hər kəs bilir ki, ağlım kəsənindən düz olanı demişəm. Kimsə haqq etmirsə, milyardları önümə gətirib sərsələr, Allah şahid olsun, mən onu tərif etmərəm. Xoş gəldiniz, əziz qardaş. Çox sağ olun, Ağacan. Mən də Mirniyaz müəllimin bayaqdan bəri o həqiqətləri öz nitqində əks etdirən dediyi o sözlərə qoşuluram və sizin dualarınıza qoşuluram. Həqiqətən də bu günləri bu Azərbaycan mətbuatı tarixində mən deyərdim ki, bu inam verilişi nadir bir verilişdir. Və xüsusi ilə də sizin də elan etdiyiniz kimi Qur'an-ı Kerimin xətmi məsələsi bu ümumiyyətlə bizim tariximizdə olmayan bir məsələdir. Bu gün edəcəyik Quran xətmi inşallah sizlərlə bərabər. Ona görə də mən əbəs yerə bu inam
buranı mən ocaq adlandırmamışam. Allah razı olsun. Təşəkkür edirəm. Və bu arada əziz izləyicilərimiz, diqqətinizə çatdırıram. Anonsunu artıq ilahiyyatçı alim, mənim əziz qardaşım, vəfalı qardaşım İbrahim müəllim verdi. Ehtimal olunan sonuncu qədir gecəsi olaraq bugün biz Space televiziyasının dəyərli rəhbərliyi, hörmətli Vadokarovinin dövlətimizin uğurlu mənəvi dəyərlərlə bağlı dövlət siyasətinə, qalib sərkərdəmiz, Qarabağın xilaskarı İlham Əliyev cənablarının din siyasətinə dəstək olaraq biz təklif etdik. Efirə bugün bir saatda yenə öncədən saat 12-də, 12-dən saat 6-ya qalmışa qədər canlı yayımda olacağıq və Space televiziyasının YouTube kanalında canlı yayımımızı sizlərin xidmətinə yönəldəcək və bu arada da yenə də Space televiziyasının YouTube kanalı canlı yayımlanırıq. Hər kəs rahat şəkildə izləyə bilər və məni istəyən dostlarımıza da müraciət edirəm ki, digər dostlarına da məlumat versinlər ki, əgər onlar evdə izləyə bilmirlərsə, çünki bizə millərlə adamlar yazır ki, bəzən biz işdə oluruq, izləyə bilmirik, çox üzülürük. Artıq rahat şəkildə onlar inamın ışığında bizi izləyə bilərlər. Digər mənim nurlu qonağım, Qarabağ qazisi, Quran qarisi, mənəviyyəti ilə, əxlaqı ilə bütünlük təşkil edən ümumili liderimiz Heydər Əliyev cənablarının adını daşıyan Heydər Məhsilinin imam mavini Abdullah Umudov. Xoş gördük. Çox sağ olun. Allah razı olsun. Digər mən burada nurlu qızlarımızı görürəm, oğlanlarımızı görürəm. İlahiyyət Ünüstünün nurlu simalarıdır onlar, gənclər, tələbələridir. Sizləri də salamlayıram və sizləri də burada görəndə çox böyük bir enerji tapıram özümdə. Var olasınız. Elmdə, ədəbdə uğur qazananlardan qərar versin Rəbbim sizi. Bəli, Quran anıdır. İftara doğru ilahi ziyafətə hazırlaşan könül dostları, yüz minlər inamın ışığında Heydər Məscidinin imam mavini, Quran qarisi, ən əsası isə Qarabağ qazisi, gözəl Quran avazı ilə yüz minlərin könlünü fəth edən Abdullah Umudovu dinləyəcəklər. Niyyət bəllidir. Azərbaycan şəhidlərinin sərvəri Seyid Mübariz İbrahimov, Fərid Əhmədov, general şəhidimiz Polad Həşimov, bütün vətən şəhidləri, 20-si yanvar Xocalı şəhidləri və qazi olublar, onlar potensial diri şəhid idilər. Haqq dünyasına qovuşublar. Onlar da anmaq bir vəfa borcudur. Hər birimizin vəfat etmişlərimiz üçün. Ayrıca olaraq üzərimizdə ən çox haqqı olan və mənəvi dəyərlərə bağlı olan hər bir kəsin dualarında, Quran qiraətlərində unutmadığı mənəvi dəyərlərin, dini dəyərlərin, mədəni irsimizin, Peyğəmbər və Əhl-i Beyt irsinin ən böyük təminatçısı olmuş. Mən bunu Əhl-i Beyt mənsubu, bir şəcərəli Seyid Cəmal olaraq da söyləyirəm. İddia etmirəm, sadəcə həqiqəti deyirəm. Ulu öndərimiz, həmşə yaşar qəlblərdə taxt qurmuş ulu öndərimiz Heydər Əliyev cənabları Azərbaycanda həm də Peyğəmbər və Əhl-i Beyt irsinin ən böyük təminatçısı olmuşdu. Və bugün onun layiqli varisi Qarabağın Fatih İlham Əliyev cənablarının birbaşa təminatı ilə, himayəsi ilə, bax, biz canlı efirdəyik, xalqa xitab edirik. Ona görə də ulu öndərimiz Heydər Əliyev cənablarına və haqqı olan bu dünyadan köçmüş bütün haqq sahiblərinə bu an iftara doğru inamın ışığında bizi canlı izləyən və Space televiziyasının YouTube kanalında canlı bizi izləyənlərin də vəfat etmişlərinin əziz ruhları üçün niyyət et, xaişim budur. Ya Allah, Bismillah. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم إن للمتقين مفازا حدائق وأعنابا وكواعب أترابا وكأسا دهاقا
La yesma'una fiha lagvan ve la kizzaba. Cezaen min rabbika ata'en hisaba. رب السماوات والأرض وما بينهما الرحمن لا يملكون منه خطابا الله أكبر بسم الله الرحمن الرحيم إنا أنزلناه في ليلة القدر وما أدراك ما ليلة القدر ليلة القدر خير من ألف شهر تنزل الملائكة والروح فيها بإذن ربهم من كل أمر سلام هي حتى مطلع الفجر صدق الله العظيم اللهم صل على سيدنا محمد النبي الأمي وعلى آله وصحبه وسلم اللهم صل على سيدنا محمد النبي الأمي وعلى آله وصحبه وسلم اللهم صل على سيدنا محمد النبي الأمي وعلى آله وصحبه وسلم سلام olsun سلام olsun könüllerin sultanı Muhammed-i Mustafa'ya سلام olsun onun mübarek ev halkına ehli beytine سلام olsun dört halifeye سلام olsun siddiklere sadiklere müttakilere Salam olsun Allah'ın adı çekilende, qəlbi titreyenlere. Salam olsun qəbirlerde inleyen. Salam olsun qəbirlerde inleyen on illerle, yüz illerle mezarları ziyaret olunmayan. Ruhlarına neyinki Kur'an, bir Fatiha, bir dua edilmeyen. Qəbirlerde inleyerek, Yox mu bir Fatiha veren, yox mu benim ruhumun şadlığı, ahiretimin xeyirli olması için bir salam ve salat gönderin deyen o sızlayan, inleyen ruh sahiplerine. Elə isə bir salam
ve salavat göndererek şefayetleri olsun o nigaran ruh sahiplerinin üzerine. Salam olsun Uhud'un, Bedrin, Xendeyin, Kerbela'nın, Çanakkala'nın, Qarabağ'ın şehitlerine. Salam olsun Qəhrəman Qarabağ qazilerine. Bir de ki Allah'ın sağlık ve salamı olsun iftara doğru Space Televiziyasında, İnamın Işığında, eləcə də Space Televiziyasının YouTube kanalında bizi canlı izleyen herkesin üzerine. Allah'ın salamı olsun İlahiyyat İnstitutunun da nurlu tələbələrinin ve her birimizin üzerine. Aziz kardeşim, Quran qarisi, Qarabağ qazisi, sən çox əxlaqlısan, ədəblisən. Allah davamlı qərar versin. Allah səsinə, nəfəsinə güc versin. Qoy Quranın və şəhidlərin şəfayəti Allahın özünün ərşdə seçdiyi, Qarabağın xilaskarı, Qarabağın fatihi, İlham Əliyev cənabları başda olmaqla yenilməz, rəşadətli ordumuzun, imanlı xalqımızın, Azərbaycan silahlı güc mərkəzlərinin, dövlət təhlükəsizliyinin, Azərbaycan ordusunun, Azərbaycan polisinin, Azərbaycan Xarici Kəşfiyyat İdarəsinin, bütünlüklə xalqın, dövlətin mühafizəsində olan bizləri qoruyanların üzərindən bir an olsa belə əksik olmasın. Təşəkkür edirəm. Şəhid doğmalarının, Qarabağ qazilərinin də üzərindən qoy Quranın və şəhidlərin şəfayəti əksik olmasın. Zaten onsuz da elə belədir. Bəli, Minyaz müəllim, 10 minlərlə suallar var. Mən xanım redaktora demişəm ki, bəlkə də bu sayılı günlər qaldı. Düzdür, indi bu gecədən saat 12 tamamdan biz həm Space Televiziyasında, həm də Space Televiziyasının YouTube kanalında bizi canlı izləyə biləcəklər. Və biz Qədir gecəsi keçirəcək və bu arada sizi də dəvət edirəm Qədir gecəsinə. Yorğun olsanız da, çünki sizin dualarınız keçərlidir və elminiz, Quran müəllim olmanız Quran ayında və Quran gecəsində çox aktualdır və keçərlidir. Demişəm, daha çox bu Qədir gecəsinin və son günlərin fəzilətlərini, eykamlarını insanlarımıza daha doğru və düzgün şəkildə aşıraya bilək. İndi bu iftardan sonra biz daha çox nələrə diqqət edəcək? Ehtimal olan Qədir gecəsini də söyləyəcək, amma Qədir gecəsinə, ehtimal olan bu son Qədir gecəsinə hazırlıq mərhələsini hansı şərtlərlə başlamalıyıq? Hansı prinsiplərə dayanır? Necə etməliyik? İftarımızı açıb, biraz yatıb mı istirahat etməliyik? Yoxsa birdən yadımızdan çıxdı, nə Space Televiziyasına baxdıq, nə Space Televiziyasının YouTube kanalına baxdıq, heç ibadət də eləyə bilmədik. Sonra da sabah canlı efirimizdə deməsinlər ki, yorulduq, qaldıq, əziz seyidim, siz bizim əvəzimizdən dua edin, Allah bizi bağışlasın. Belə bir şey bazarlıq olmayacaq. Bu bir səmimiyyət üçün söylədim. Buyurun. Bəli, əziz seyidim, çox vaxtında verilmiş bir sual oldu. Bilindiyi kimi bugün artıq ehtimal olunan Qədir gecələrinin sonuncusuna biz inşallah rastlayırıq. Çünki Peyğəmbərimizin hədislərindən də belə məlum olur ki, son 10 gün və son 10 günün tək günləri və həmin ən çox, hətta mən deyərdim, hədislərdən belə aydın olur ki, ən çox ehtimal olunan günlərdən biridir. Bəli, elədir. Məhz Ramazanın 26-sından 27-sinə keçən gecə. Çox gözəl vurğuladınız, hansı əməlləri biz eləməliyik, necə hazırlaşmalıyıq. Biz imsaka doğru proqramında da bir dəfə ehtimal olunan Qədir gecələrində bunu qeyd etmişdik. Bir daha qeyd edək, çünki təkrarda fayda var. Gözəl olar ki, müstəhəb qüsul alınsın. Çünki Allahın hüzuruna çıxacaq. Pak olaraq çıxmaq lazımdır, təmiz olaraq çıxmaq lazımdır. Və təbii ki, axşam və xüftən namazlarından sonra müəyyən qədər dincəlib, istirahət edib, vacib deyil ki, həm iftardan süb namazına qədər tamaşaçılarımız oyaq qalsın. İstirahət bədən bizə Allah tərəfindən verilmiş. Çox üzr istəyirəm, əfvinizə sığınıram, ərkim var sizə. Və adamlar neynəsin? Ölkənin bir sayılı mənəviyyat verilişi, ölkənin bir sayılı, maşallah, əlhəmdullah, dövlətimizin himayəsi ilə, prezidentimizin təminatı ilə
Ve saat 12'de bir canlı efirde olacak. Adamları diyesiz gidip yatacaklar. Bizim, böyle elemeyeyim. Bizim buyurun. Programımız bittikten sonra... İstirahat etsinler. Bəli, 3 saatleri var ki, o 3 saatte istirahat etsinler. 12'de inşallah yeniden... Allah razı olsun. Bu bir sembiyetsin söyledim bunu. Bəli, bizimle birlikte olsunlar. Ve Kur'an hatimlerimizi. Bəli, bəli. Çünkü bize bu arada söyleyeyim, size erkim çok olduğuna göre, yüzlerle artık Kur'an hatim eden sevgili bacılarımız, değerli kardeşlerimiz bize vekalet veripler. Ve hatim duasının inamın ışığında canlı şekilde hem Space televizyasında hem de YouTube kanalımızda, Space televizyasının YouTube kanalında rahat şekilde izleyebilecekler. Bunu niye derhal dedim? Mübarek vesile oldunuz. Hemşire de belesiniz. Allah sizden razı olsun. Ve bilsinler ki Azerbaycan tele mekanında ilk olacak bu. Ve diğer insanlar da var. Millerledi. Gençler bak, bakın. Dine insanların bir bağlılığı var. Azerbaycan İlahiyat Üniversitesi talebeleri. Ve onlar deyirler biz Kur'an okumamışıq. Bizim vefat etmişlerimizin de ruhu için ihsan olsun. Bilsinler, lahiyyə rehber olarak, hak sahibi olarak az çok. Mən o qirayəti həyata keçirən Azerbaycan İlahiyyat Üniversitesi'nin müəllimlerinden canlı efirde de xahiş edeceğim ki, bütün izleyicilerimizin, hak sahiplerinin de vefat etmişlerinin aziz ruhları için de hediye olsun. Yani gidip dırnağarası mollalara pul vermeyin. Canlı şekilde biz sizin vefat etmişlerinizi anacağız. Buyurun, çok özür istedim. Hepinize sığınırım. Estağfurullah. Dediğimiz gibi Kur'an okumak ne kadar savabdırsa onu dinlemek bir o kadar savabdır. Evet. Hatta böyle diye Kur'an okumak müstehabdır. Kur'an okumak ibadet sayılır. Ama dinlemek vacibdir. Müstehabbi yerine getirirken aldığımız savabdan daha çok tabii ki vacibi yerine getirirken vacib. Ona göre saat 12'den itibaren inşallah tamaşatılarımız inan verilişini izlemekle, Kur'an-ı Kerim dinlemekle o savaba da nail olsunlar. Ve güzel sohbetler olacak. İnşallah. Çoklu sayıda ilahiyatçılarımız olacak. 6 saat Azerbaycan, çok korkuram, nezer olar. Biraz ruhumda alovlanıb da. Bir yönür mənəvi ruhu dirçəlişin bir təminatı var. Sizleri gördükdə, yəslərimizi, izləyicilərimizin artıq xanım redaktor necə deyir, 10 millər təşəkkür edir ki, Quran xətimi ilə bağlı. Və Azərbaycan teleməkanında bir ilk olaraq 6 saat sizlərin xidmətində olacaq. Bu da Azərbaycan dövlətinin mənəvi dəyərləri himayə etməsi. Bu da dünyəvi ölkə olan nümunəvi müsəlman ölkə başçısı İlham Əliyev cənablarının mənəvi dəyərlərin birbaşa özünün şəxsən təminatçısı olması. Evet. Buyurun. Təbii ki, Space kanalına buna görə biz dərin minnətdarlığımızı bildiririk. Həm də ilahiyyatçıları siz bu gecə bir araya gətirmiş olacaqsınız. Allah razı olsun. Allah sizdən razı olsun. Bizi dinləyə-dinləyə, təbii ki, sahurlarını da edə-edə, qəza namazları qılsınlar, bizi dinləyərək mariflənsinlər, dualar etsinler, tövbeler etsinler, tövbeler etsinler, Allah'tan bağışlanma dilesinler. İmkan varsa Kur'an-ı Kerim'in tecrübesinde okusunlar. Arapça okuyabilmeyenlere hususuyla bu tövsiye olunur. Şükür namazı kılsınlar. Bu gecenin namazını, Qadir gecesinin namazını kılıram niyetiyle namazlarını kılsınlar. Yani ne kadar bacarırlarsa Allah'ın bugünkü o bol rəhmətindən inşallah istifadə etməyə çalışır. Mükəmməl bir çağırış oldu. Mənim əziz nurlu qardaşım, suallar çox olsa da, bu sualı sizə ünvanlayıram. Biz necə edəcəyik qədrin qədrini bilək? Şübhəsiz ki, qədr gecəsinin qədrini bilmək üçün Quran və Peyğəmbər əleyhissalamın mübarək kəlamlarında buyurulan bu məsələdə bizə etdikləri tövsiyəyə qulaq verməliyik. O tövsiyələrə bacardığımız qədər əməl etməliyik. Bildiyiniz kimi Qur'an-ı Kerim Qədir gecəsinin əhəmiyyətini bildirmək üçün xüsusi bir surə nazil edib. Baxmayaraq ki, başqa surələrdə, məsələn, Duxan surəsinin 3-cü ayəsində bu gecənin, Qədir gecəsinin mübarək bir gecə olduğunu bildirsə də, Qədir surəsində bütün təfərrüatı ilə Qədir gecəsinin sıradan bir gecə olmadığını, kainat yaranandan bəri uca Allahın yanında ən mötəbər, ən mübarək bir gecə olduğunu, məhz Qədir gecəsinin olduğunu qərar verib.
Buna görə də yaxşı olar ki, Peyğəmbər əleyhissalamın tövsiyəsində ki, buyurulur, vay o insanların halına ki, onlar özlərini Ramazanda bağışlatmadılar. Allah korusun. Vay o insanların halına ki, Ramazanda özlərini bağışlatmayanlar Qədir gecəsində özlərini bağışlatmadılar. Başqa bir təbirlə belə buyurur ki, məhrum o şəxsdir ki, Ramazan ayının fəzilətlərindən məhrum edib özünü, ondan da daha məhrum olan şəxs o şəxsdir ki, Qədir gecəsinin fəzilətlərindən özünü məhrum etmiş olub. Ona görə də bayaqdan bəri hörmətli Mirniyaz müəllimin də sözlərinə əlavə olaraq demək istəyirəm ki, müəllimin də buyurduğu bəzi əməlləri icra etmək, doğrudur, hətta namaz qılan deyil, oruç tutan deyil, bəli, və s. sadəcə olaraq gecəni oyaq qalıb, məhz inan verilişinə baxıb. Çünki sizin də buyurduğunuz kimi burada canlı Qurani Kərim oxunacaq. Və bu da ibadətlərdə çox incə bir, üstün kitab var mı? İncə bir cümlə buyurdu ki, Qur'anı oxumaq müstəhəbdirsə, dinləmək vacibdir. Müəllimin sözü həqiqətən də bu ayəyə dayanır ki, Qur'an-ı Kərim oxunduğu zaman qulaq asın və susun. Doğru. Deməli, təkcə elə bu verilişə baxıb, buradan Qur'an-ı Kərimi canlı olaraq dinləmələri onlar üçün çox böyük fəzilətdir. Təşəkkür edirəm. Bu, bizə böyük bir eytimaddır və sizin kimi dəyərli Mirniyaz müəllim kimi, hörməti Mirniyaz müəllim kimi insanların, elm adamlarının, irfan adamlarının və Azərbaycan İlahiyyat İnstitutunun alimlərinin bu layihəmiz adına və şəxsim adına söylədiyi bu fikirlər mənim üçün qürurdur. Və bu arada 100 minlər bizi izləyir və onların da diqqətinə çatdırmaq istəyirəm ki, İbrahim müəllim dediklərinə dayanaraq Quranı dinləmək, Quranı oxumaq qədər elə böyük bir ibadət formasıdır. Allah bizləri bu ibadətdən nəsibini alanlardan qərar versin. Təkrar xanım doktor mənə söyləyib bugün ki, artıq yüzlərlə yox, minlərlə insanlar Quran xətmi ilə bağlı bizlərə çoxlu suallar ünvanlayırlar və bizlərə vəkalət verirlər. Heç biriniz narahat olmayın, əməllər niyyətə görədir. Biz niyyət edəcəyik. Saat 1-dən, üzr istəyirəm, saat 12-dən Space televiziyasının dəyərli rəhbərliyinin böyük fədakarlığı, təmənnasız bu xidməti bizə göstərdilər. Yəni, biləsiniz, dedilər ki, heç bir problem yoxdur, mənəvi dəyərlərimizlə bağlı, Ramazanla bağlı biz dövlətimizin uğurlu siyasətinin yanındayıq və dəstək verməyə də özlərini borçlu saydıqlarını dedilər. Və biz saat 12-dən 6-ya qalmışa qədər bu yenilməz inam komandası ilə, Azərbaycan İlahiyyat İnstitutunun müəllimləri ilə, millət vəkili hörməti Ceyhun Məmmədovla, çoxlu sayda ilahiyyatçilərlə bərabər, Quran qariləri ilə, Quran hafizləri ilə bir arada olacaq və xalqımıza Ramazanın fəzilətləri ilə yanaşı, bizə verdikləri o vəkalətdən, bizə güvənslərindən məharətlə istifadə edərək Quran xətmini də Azərbaycanda canlı efirdə bir ilk olaraq həyata keçirəcəyik. Bizi Space televiziyasında və Space televiziyasının YouTube kanalında, belə bu anda YouTube kanalında da izləyə bilərlər. Əziz qardaşlarım, maşallah üst nur buradadır, orada da gənclərin nuru. Nə gözəldir belə bir atmosferdə, belə bir formalaşmış iqlimdə canlı efiri həyata keçirmək. Oruslu, 2 saat yatasan, Allah şahid olsun. İbrahim müəllim gəldikdə deyirdi ki, Seyidim, deyəsən yuxun gəlir, amma bu adamları gördükdən sonra, o gənclərimizi gördükdən sonra yuxu nədir? Bu xidməti Rəbbim bol qərar versin deyə tövbə etdim, dedim yuxu nədir? Buyurun, xanım doktor. Axşamınız xeyir olsun, Allahın salamı olsun hər bir kəsə. Allah köməyiniz olsun, çox sağ olun, var olun bu gözəl verilişə görə. Mən bilmək istəyərdim ki, mən bir neçə ildir namaz qılıram və bundan əvvəlki yaşadığım illərdə namaz qılmamışam. O namazları nə deyib qılım? Yəni, qılmadığım illərin namazlarını mı qılıram deyib qılım mı? Necə deyim? Yəni, qəza namazı kimi onları necə qıla bilərəm mən? Zəhmət olmasa cavablandırardınız. Təşəkkür edirəm. Mən hər dəfə belə suallar gəldikdə, dünən də söylədim. Əhməd Niyazovla İbrahim müəllim idi. Hörmətli İbrahim müəllim, hörmətli Əhməd müəllim. Mən dedim, Allah Tala ən əsas qəzalarımızı cəza ilə əvəzləməsin. Amin. İbrahim müəllim cavablandırsın, Mirniyaz müəllim. Bəli. Buyurun.
Bəli, qəza namazını əda edilməsi, qılınması vacibdir. Qəza namazını yerinə yetirmək üçün bir neçə formada, belə deyək, cədvəl tutmaq olar. Bəli. Məsələn, insan gündəlik namazını qılarkən, xanım sübh namazını qılmamışdan ya öncə və yaxud da ondan sonra bir sübh namazı qılsın. Bunu zöhürdə, əsirdə və digər namazlarda da eləyə bilər. Xüsusi bir vaxtlar var mı yoxsa? Xeyr, xüsusi bir vaxtları yoxdur. Sadəcə bu forma. İnsan öz, məsələn, fərz eləyək ki, adamın 5 illik namazı var. 5 il müddətində gündə qıldığı gündəlik namazla yanaşı bir dənə də qəza qılsın. Və yaxud da belə eləyə bilər. Məsəl üçün, 5 il ancaq sübh namazını qılar. Hər hansı bir formada mümkündürsə, ən əsası odur ki, şəxs qıldığı namazın qəza olduğunu və hansı qəza namazını qıldığını niyyət edəcək. Lazım deyil hansı günün olduğunu niyyətində müəyyən edir. Allaha bəllidir. Bəli, ili, ayı, günü niyyət eləmək vacib deyil. Sadəcə olaraq, məsələn, keçmiş sübh namazının qəzasını qılıram. O niyyətlə. Bəli, o niyyətlə qılacaq. Yetərlidir demək. Bəli. Təşəkkür edirəm. Qarabağ qarisi, Qarabağ qazisi, Quran qarisi. Qəzan var mı namazda? Allah həm desin, yoxdur. Mən onu bilirdim. Sadəcə izləyicilərimizin də bilməsin bu sualı sənə ünvanladım. Azərbaycanın mənəvi mühiti adına gözəl bir nümunə var ortada. Yani. Təşəkkür edirəm. Xanım doktor, buyurun. Salam, hər vaxtınız xeyir olsun, Seydim. Hər birinizi salamlayıram, qonaqlarınızı da salamlayıram. Mənim belə bir sualım var ki, bir insan balalarının, evlatlarının canına and içərsə, sonradan o andının üstündə dura bilməzsə müəyyən səbəblərdən, yəni andı pozularsa, o nə etməlidir ki, Allah qarşısında günahlarını yusun? Xahiş edirəm, cavablandırasınız sualımı. Təşəkkür edirəm. Bu çox vacib bir sualdır, Mirniyaz müəllim. Çünki xanım doktor mənə dəfələrlə göstərib, dinlədib, çoxlu sayda izləyicilərimiz var. Yüzlərlə deyir, minlərlədir ki, biz ümumiləşdiririk bu sualları bala andı ilə, övlad andı ilə bağlı. Mənim də tanıdığım insanlar var. Balamın canına, balamın ölmüş haqqı, balamın, elə bir söz deyir, mən onu deyə bilmərəm. Hətta deyir, balamı torpağa qoyum yalan deyirəmsə və bununla bəzən işlərini qururlar. Onunla bizneslərini qururlar və bunun günah olduğunu, bunun ümumiyyətlə mənəvi dəyərlərimizə də zidd olduğunu diqqətlərinə çatdırdıqda mən yalan demirəm ki, belə deyirlər. Sonra da yalan dediklərinin sübutunu gördükdə Allah hər bir kəsin övlatlarını qorusun. Allah sevmədiklərimizin, əleyhimizə olanların da övlatlarını qorusun. Amma atalarını islah etsin. Buyurun. Əziz seyidim, dinimizə görə yalandan and içməyin təbii ki, kəffarəsi var, amma bu andı kimin adına içilir? Övladın üzərində etmək. Bəli. Xüsusilə də Allah adına yalandan and içmək, eyni zamanda Peyğəmbər adına, Quran adına yalandan and içmək kəffarəni vacib edən andlardandır, əgər yalandan and içilərsə. Sizin də qeyd etdiyiniz kimi bizim mentalitetimizdə belə bir... Bəli. Amma bu dırnaq arası mentalitet deyək buna. Belə bir and forması çıxıb ortaya. Bəzilər də bundan su istifadə eləyir, su istismar eləyirlər. Dinimizə görə burada iki əsas məsələyə diqqət etmək lazım. Buyurun, buyurun. Bir, mübarək vaxtlar ki var, o mübarək vaxtlarda yalandan and içmək, bu and içmək qarğış mənasında da, bəddua mənasında da ola bilər və ya doğru da ola bilər. Peyğəmbərimiz öz hədislərində buyurur ki, valideynlər xüsusilə həmin o mübarək vaxtlarda Allahın rəhmət qapısının açıq olduğu o vaxtlarda bu şəkildə bəddua etməsinlər. Biz buna həmin hədisdən yola çıxaraq deyə bilərik ki, yalandan da and içməsinlər. Bax, o şəkildə, o ifadə ilə ki, balamın ölmüşünə və ya bu ifadələrlə, bu tip ifadələrlə and içməsi Allahın o bədduanı belə qəbul etməsinə gətirib çıxara bilər. Allah qorusun. Və bu baxımdan diqqətli olmaq lazımdır dünya malına görə. Sizin də qeyd etdiyiniz kimi, işlərinin rahat şəkildə yürüməsinə görə belə andlardan
çekinmelidir. Ama esas itibariyle dinimize göre balasının adına and içtiği için değil, yalandan and içtiğine göre tövbe etmelidir ve kefare ödemelidir. Mükemmel bir ifade oldu. Teşekkür ederim. Ben çalıştığım bir nefer vardı. Her sözünde balam ölsün yalan diyelim deyirdi. Ben ona ısrarla bunu etme. Bu günah da sen benim, ben senin yanında şahiden bir iman adam olarak sen yalan danışırsan. Sonra ise ben üzülürdüm. Onun balasına göre gidip namazda ailem de bilir. Secdede dayanardım derdim ya Rabbim onu bağışla, onu affet. O cahildir, o bilmir. O inancının zayıfliğinden bu balasını balasından istifade edir. Ve karşı tarafın duygularını ismar edir, inancını ismar edir. Ona göre güzel bir ifade işlettiniz ki, her biri güzeliydi. Yani olmaz ve etmesinler. Evet. Allah razı olsun. Buyurun növbəti sual. Salam hürmetli inama doğru verilişinin əməkdaşları. Bu verilişi ərsiyə getirən bütün insanlara dərindən teşekkür ederim. Benim size bir sualım var. Mən ümrə ziyarətində olarkən her namazdan sonra ayaq üstə cənazə namazı qılırdıq. Mən oradan gələndən sonra evdə gündə bir dəfə cənazə namazı qılıram. Məhəmməd Peyğəmbərin əhli beytinə salam və salavatlar yolluyuram. Sualım budur ki, olar mı mən təkcə Məhəmməd Peyğəmbərin əhli beytinə yox, şəhidlərimizə də yaxın qohumlara da, ocaqda gözü olan cəmi ölənlərin ruhlarına salam və salavat yolluyum. Və bu cənazə namazının mənim evdə qılmağım doğrudurmu? Xahiş edərdim, mənim bu sualımı cavablandırardınız. İndidən sizə təşəkkür edirəm və qarşıdan gələn Ramazan bayramınızı təbrik edirəm. Təşəkkür edirəm. Bizə dəyər verir anamız, bacımız kimsə. Qarşısında baş əyirəm. Ancaq tam anlaya bilmədim, cənazə namazını necə qılır və... Yəni, tam anlaya bilmədim. Amma buyurun, maraqlı. Xamir doktor belə sualları unikal suallar adlandırır. Deyir ki, belə suallar gəlibsə verməliyik. Unikal sualdır. Cənazə namazının qılınması bu mövzuda müxtəlif rəylər var. Qiyabi şəkildə cənazə namazı qılınar mı, qılınmaz mı? Bir hissə fəqihlərə görə görüşlərdə fərqli münasibət. Xeyr, cənazə namazı qiyabi şəkildə qılınmamalıdır və hətta cənazə namazı qılan şəxslə cənazə arasında olan maniyə belə olmamalıdır və s. Bu kimi hökmlər var. Bu kontekstdə məsələyə yanaşsaq, deməli xanımın cənazə namazı qılmasına dediyi sualda əks olunduğu formada ehtiyac yoxdur. Bir də dedi ki, salavat göndərirəm Peyğəmbərə, əhli beytə. Qur'an-ı Kerim hər hansı bir əməli edərək, zikri edərək onu Peyğəmbərimiz başda olmaqla bütün Peyğəmbərlərə, şəhidlərə, siddiqlərə, qohum, qonşu arasından vəfat eləmiş hər bir şəxsə göndərməsinin də heç bir maniyası yoxdur. Şəfayətlərinə nail olmaq üçün edəcəksən, bunun nəyi pis ki? Əlbəttə ki, Allah razı olsun. Amma cənazə ilə bağlı mən də açığı çaş-baş qaldım. Amma işimiz maarifləndirmə işidir və Niyaz müəllim, sizlərin, əziz qardaşlarım, iştirakınız da tək bu Ramazan ayında 10 minlərlə insanlarımızın namaz ibadətinə qədəm qoyduğundan xəbəriniz olsun. Çox açıqlamaq istəmirəm, nəzər olar. Allah razı olsun. Buyurun. Növbət sual. Salam, axşamınız xeyir olsun, seyidim. Salam edirəm sizi də, qonaqlarınızı da. Allah bütün oruç tutanların orucunu qəbul eləsin, inşallah. Mən belə bir sualım var idi, xahiş edirəm, onu cavablandırasınız. Şeşə orucu deyilən bir şey var. O vacibdir mi onun tutulmağı? Orucluqdan sonra deyir, bir gün, iki gün sonra o 6 gün müddətinə tutulmalıdır. Xahiş edirəm bu barədə ətraflı məlumat verəsiniz. Onu mən tutmalıyam, yoxsa necə? Yəqin Şəvval orucunu nəzərdə tutur. Buyurun, söyləyin. İfadə Şəhkün də Abdullah cavab versin. Buyurun, buyurun. Adam imam müavinidir. Ümumili liderimizin adını daşıyan məsciddə insanlara xitab edir. Şişə orucu buyurun. Diyor. Qısaldılmış formada söylədim. Peyğəmbərimiz sallallahu aleyhi ve sellemle tövsir edilir bir oruçdur.
tutulması güzel bir əməldir, ama vacib bir əməl deyil. Yani sünnet bir əməldir. İsteyenler gücü yetene tutarsa ne güzel, savabı daha çoktur, fəziləti daha üstündür. Əlavəniz var mı? Buyurun. Buyurun, növbəti sual. Buyurun, növbəti sual. Salamu aleyküm Seyid, akşamınız xeyir olsun. Size böyle bir sualım var idi ki, yani borcu olan zekat vermek düşür mü? Teşekkür ederim. Buna benzer bizim bilirsiniz yüzlerle sualımız var. Ve düşünürüm ki insanlarımızın zekatla da bağlı. Səhv etmirəmsə dünən İbrahim müəllim, Yahmet müəllim geniş şəkildə izah etdilər. Ama yine de yüzlerle sual var ki, borcu olan şəxs zekat verə bilər mi? Bu inanslı insanlarımızı çox düşündürən ve aktual bir sualdır. Miryaz Bey, buyurun. Tabii ki, fəqih müəllimimizin ve mühəddis müəllimimizin, iki alimimizin... arada prorektor da danışmalıdır, əziz kardeşim, bu da var. Bu sualı cavablandırmaq bizim için biraz çətindir. Çətin o mənada ki, inşallah o məsuliyyət çətinliyi var üzərimizdə. Dinimiz, her zaman deyirik, dinimiz asanlıq dinidir, çətinlik dini deyil. Ve borcluların her hansı bir dini vergi ödəməsi, bu ancaq ödəməsinin vacib olduğunu söyləmək, bu ancaq din dəllallarının işi ola bilər. Təbii ki, zəkat elə bir vergidir, bu daha çox zəngin insanlardan tələb olunan vergidir. Zəkatın mahiyyəti cəmiyyətdəki təbəqələr arasındakı aqressiyanı götürməkdir, əziz seyir. Bir cəmiyyət düşünək, o cəmiyyətin zəngin insanları halal yolla əldə etdiyi mal mülkdən Allah yolunda zəkat verərək, təbii ki, biz bir dəfə də qeyd etmişdik, bəli, o mal, o məhsul, əkilən, bitilən məhsul ola bilər, o iri buynuzlu, bəli, kiçik buynuzlu, baş heyvan ola bilər. Təbii ki, fikdə bu, İslam şəriətində bunların ölçüləri fərqlidir. Kasıb təbəqəyə verdiyi təqdirdə onların bir növ könlünü oxşamış olar, paylaşmış olar və o aqressiya aradan gedər. Yox, əgər o cəmiyyətlərdə ki, zəngin insanlar yalnız mənimdir deyib, heç bir dini vergi ödəməyib, Allah yolunda heç bir sədəqə verməyib, digər kasıb insanlarla bunu paylaşmayıb, özünə qarşı nifrət və aqressiya yarada bilər. Doğru. Amma biz görürük ki, cəmiyyətimizdə tamaşaçımızı da bu sual narahat eləyir. Bizim imanlı vətəndaşlarımız var ki, kasıb olduqları halda belə buna can atmaq istəyirlər. Yanlışdır, Allah hər şeyi görəndir və biləndir. Onsuz da zəkat ailənin ehtiyacı ödəndikdən sonra artıq qalan maldan verilən bir dini vergidir. Əgər bir insan borcludur, ailənin ehtiyacını ödəyə bilmirsə, ona zəkat vergisi düşməz. Mükəmməl bir cavabdır. Allah razı olsun. Mən, bax, siz dediyinizdən yola çıxaraq ağlıma bir şey gəldi. Aləmləri nizamla idarə edən Rəbbimiz o qədər mərhəmətlidir ki, bəli, malın mülkün sahibinə bir fürsət tanıyır. Paylaşmaq üçün, yardımlaşmaq üçün, haqq sahiblərinə. Sanki vergidən yayınmaması. Bəli. Belə söyləyək. Hüquqi dövlətdə yaşayırıq. Baxırsınız, nə qədər insanlar vergidən yayınır, dövlətin büdcəsini talayır və dövlətin aidiyyatı qurumları, bir də baxırsan, dövlət təhlükəsizliyi, Azərbaycan polisi, Respublika prokurorluğu çox böyük peşəkarlıq və fədakarlıqla onları zərərsizləşdirir və ifşa edir. Bəli. İndi Allahın da qoyduğu qaydalardan elə ən başlıcası namazla, zəkatla bağlı diqqət saldıqda bizi vaxtsız əcəldən, ani ölümdən, bəli, bəli, şərt deyil ki, hüquq mühafizə orqanlarının həyata keçirdiyi o vergi, belə deyək ki, giz vergidən gizlədirlər, yayınırlar və onlar ifşa olunurlar. Və Allah Teala da o zəngin insanlara bunu, mən belə düşündüm bir anda, sanki bu vergini, bu zəkatı, İbrahim əm, yanlış olarsa düzəldim, məncə təyin etməklə
o diğer insanların da hak ve hürriyetlerinin, o birliği ve beraberliğinin teminatına hüküm verir. Evet. Çünkü insan vergisini ödemirse, hüquqi dövlətdə yaşayır, iş adamıdır, o zərərsizləşdiriləcək hüquqi əsaslarla. Evet. Və Allah Teala da müəyyən bir mənada vergidən yayınan, zəkatdan yayınan və o qazandığı milyonları paylaşmayan, xüsusi evet. olaraq bu Ramazan ayında, mən bunu demək istəyirəm, yəni bunu mən insanların içərisindəyim və bu inan verişinin fərqi, özəlliyi ondan ibarət ki, burada bir səmimiyyət var. İftara doğru oturmuşuq, ilahi ziyafətdə söhbət edirik Azərbaycan dövlətinin himayəsi ilə. Adam milyonlar kazanır, bir xeyriyyə aksiyasına koşulmur. Adam milyon kazanır, mən gedirəm, yani İbrahim Mənbə, siz de Abdullah daha yaxından bilir ki, Ramazan ayında gedə bilmədim. Digər günlərdə bir gündə 6, 7, 8 şəhid ailəsini ziyaret edirəm, siz daha dərindən bilirsiniz. Ramazan ayı başlamamışdan 3 gün qabaq, bunu niyə deyirəm? İdeoloji baxımdan təşviq üçün deyirəm, ailəmlə bərabər. Tək bir həftədə 30 şəhid ailəsini ziyaret etdik. Allah razı olsun. Tək 10-10'a yaxını və yaxud da artıq günah edərəm, Şabranda ziyaret etdik. Yəni dediyim nədir? Və bu aksiyalar davam edəcək. Bu arada millərlə insanlar, şəhid ailələri biz evlərinə dəvət edib. Biz planlı şəkildə fiziki baxımdan çatdıra bilmirik, biz gedəcək. Mən orada ən çox məni üzən nədir? Həmin küçədə yaşayır, çox tanınmış bir iş adamıdır. Və yaxud da ki, dövlətdə çalışır. Adam bir dana dəfində iştirak edib şəhidin. Amma bir bayramda, bir əlamətlər gündə gidib o qapını açmayıb. Qardaş, sənin övladın yaşda, onun övladı şəhid olub. Sənin, mənim uğrunda, mənim övladım uğrunda şəhid olub. Dövlətimiz edir. Heydər Əliyev fondu, misilsiz xidmətləri var. Cəmiyyətə, topluma açılmayan tərəfləri var. Amma gəlin bunu sosial bir yardımlaşma halına gətirək. Gedən var, millərlə var. Amma bunu kütləviləşdirək. Kütləviləşdirək ki, Allah bizi cəzalandırmasın. Sonra deməyək ki, o İbrahim Tatlıses'in bir manası var, Allahım, nerede yanlışlık yaptım? Elə həyatımız yanlışlıq içində deyil mi? Və onu düzeltmək üçün gəlin bu Ramazanda və Ramazan bayramı öncəsi gəlin bu fürsəti qaçırmayaq. Xanım redaktor da deyir ki, Seydim, sən bu mesajları verirsən gözəldir, sabahdır və bu suallar necə olacaq? Qoşun xanım redaktor, buyurun, sualı qoşun. Salam, axşamınız xeyir. Mənim belə bir sualım var. Mən bir neçə ildir ki, Quran oxuyuram, təcvidsiz oxumuşam. Mən təcvidlə siz dərs keçmişəm. İndi mənə deyirlər ki, sən oxuduğun Quran və Yasin düzgündür. Bu əgər düzgündürsə, mənim bu sualımı cavablandırasın. Xahiş edirəm. Allah razı olsun, Allah qəbul etsin. Düz ünvanına müraciət etmişsiniz. Azərbaycan İlahiyyat İnstitutunun prorektoru, yüzlərlə tələbələrin Quran qirayətinin həyata keçirməsində, Quran oxumasında ustad rolunu alan Mirniyaz Mirsəlov. Mirniyaz mənim, buyurun. Əziz Seydim, tamaşaçımızın səsindən anladığım qədərilə müəyyən bir artıq yaş həddinə gəlmiş bir bacımızdır. Bu cür insanları Qurandan soyutmaq doğru olmaz deyə düşünürəm. Qurani Kərim oxuyarkən riayət edəcəyimiz qaydalara görə edəcəyimiz səhvləri iki yerə ayırır. Açıq-aşkar edilən səhvlər, bir də gizli edilən səhvlər. Mən çalışıram ki, terminoloji istifadə etməyim ki, siz bu sahənin mütəxəssisisiniz, söyləməlisiniz. Açıq-aşkar edilən səhvlər hərflərin lazımı xüsusiyyətlərində, eyni zamanda məxrəclərində baş verə bilir. Sukunlarda baş verə bilir, hərəkələrdə baş verə bilir. Bu xətalar çox vaxt mənanı dəyişir, bəzən dəyişməyə də bilir və dəyişdiyi üçün də tövsiyə olunur ki, oxunuşunda bu cür xətalar baş verən insanlar oxumasın, çünki Allah kəlamının təhrifinə yol açıla bilər. Günahdır. Bəli. Amma gizli xətalar dediyimiz xətalar yalnız bizim arizi xüsusiyyətlər dediyimiz xüsusiyyətlərdir ki, onlara riayət olunmazsa, məsələn, izlədiyimiz təcvid sözünü bilirsə, təcviddəki bəzi terminləri də yəqin ki, bilər. İxva kimi, idğam kimi, iqlab kimi qaydalara riayət etmədiyi təqdirdə məna pozulmaz. Məna pozulmadığı üçün də sözləri, dediyim kimi, hərəkələri ilə, tələffüsü ilə düzgün oxuduğu təqdirdə heç bir problem yoxdur.
izleyicimiz o şəkildə Quran tilavətinə davam edə bilər. Mükəmməl bir cavabdır. Bu arada xanım redaktor deyir ki, ölkəmizin hüdudlarından kənardan bizi yüzlərlə, minlərlə izləyicilərimiz izləyirlər və bizlərə dua göndərirlər, təşəkkür edirlər. Hər birinin qarşısında baş əyirəm. Növbəti sual xanım redaktor. Salam, axşamınız xeyir olsun. Allah tutulan oruclarımızı, namazlarımızı qəbul eləsin. Allah amin, dadını açasın, balalarımızı saxlasın. Mənim bir sualım var. Sualım belədir ki, mənim bugün dişim ağrıyırdı. Mən də orucumu bıraxmaq istəmədim. Pambığın içində ipişkən, piçqan başı boyda pambığın içində dərman qoydum dişimə. Dişimi çəkdirmək istəmirəm, çünki dərman atmağı ilə vırdırmaq, hələ ki, orucumu bıraxmaq istəmirəm. Məncə bu günahdır, günah deyil, orucum pozulur, pozulmur, onu bilmək istəyirəm. Allah şəfa versin. Cavablandırasın. Allah şəfa versin. İbrahim müəllim, buyurun. Oruc yalnız qırtlaqdan, udulaqdan aşağı ötürülən qida və bu kimi şeylər, hətta qida olmasa belə, onun vasitəsilə pozula bilər. Əgər dişinə qoyduğu hər hansı bir dərman vasitəsi həmən o qida borusundan aşağı ötürülməyibsə, udmayıbsa, belə heç bir problemi yoxdur və üstə gəl, tamaşaçımız narahat olmasın, dişi üçün həkimə də gedə bilər, iğnə də vurdura bilər, dişini də çəkdirə bilər, müalicə də edə bilər. Amma vitamin olmasın da, bunu da söyləyin. O mövzuda da müxtəlifdir baxışlar. Amma hət vurdura da bilər hətta, bunu deyən alimlər də var. Yəni, siz necə deyirsiniz? Siz hədis alimisiniz, Azərbaycan İlahiyyət Üniversitesinin müəllimisiniz. Bəli, vurdurmaq olar, bəli. Keyitmə də? Keyitmə də vurdurmaq olar, digər müalicə vasitələrindən istifadə edib ampula şəklində vurdurmaq olar. Çünki bunlar müasir dövrün fikhi məsələləridir. Bilirik nə Quranda, nə hədisdə bu mövzuda heç bir şey yoxdur. Və ümumiyyətlə biz Quran və sünnə əsasında sualı cavablandırsaq, orucu yalnız üç şey pozur. Amma bununla yanaşı alimlərin ümumi olaraq zaman-zaman gəldikləri qənaət digər bəzi məsələlərin də ortalığa çıxması zərurətini yaradıb. Müasir dövrdə də bilirik ki, təbabət elmi inkişaf eləyib, dava dərman ampulalar şəklində bədənə yürütülməsinin, məsələn, mənim tədqiqatlarımı deyim, güvəndiyim alimlərimi deyim, onların... Siz onlara istinad edirsiniz. İstinad edərək deyə bilərəm ki, bəli, hətta ampulalardan belə istifadə eləməyin, insanın orucuna heç bir zərəri yoxdur. Xəbəriniz var mı? Hamı rahatlaşacaq. Mirəz müəllim, siz nə deyirsiniz? Yəni, fərqli baxış ola bilir. Yəni, bu inan verişini bilsiniz, üstünlüyü nədən ibarətdir? Mənim nurlu qardaşlarım, çox sevdiyim qardaşlarımsınız, hər üçünüz üçün söyləyirəm. Fərqli münasibətlərin sərgilənməsi üçündür biz buradayıq. Buyurun. Təbii ki, bəzi məqamlarda qidalandırıcı olmamaq şərti ilə icazələr var. Çünki vitamin vurulacaqsa, o artıq qidalanacaq. Təbii ki, təbii ki, qidalandırıcı sayılır vitaminlər. Hətta bəzi görüşlərə görə qidalandırıcı olmasa belə pozulur. Əgər boğazdan keçirsə və qidalandırıcı deyilsə və ya ehtimal edirik ki, bu vurulan iğnə sorulacaq və bizim qanımıza keçəcək, bu şəkildə pozulmuş sayılır və qəzası tutması lazımdır. Təşəkkür edirəm. Abdullah, sən nə deyirsən? Sənin istinad etdiyin mənbə nə deyir? İslam fikrində belə bir qayda var ki, insan həyatı zərurət olmadacaq. Əgər insan həyatı təhlükəyə atırsa, yəni o orucunu pozub, yəni digər günə orucunu davam edə bilər. Əgər dişinlə bağlı bir səhhət problemi varsa, əgər misal üçün elə bir durumdur ki, bəzən irinləyə bilər, elə bir həyat təhlükə yarada bir qana keçib. Sən Allahın əmanətidir. Bəli, bəli. Bunun qorunması baxımdan gözəl olanmıdır ki, orucunu dayandırsın və dişini müalicə. Yox, əgər burada bir problem yoxdursa, gözəl olan budur ki, Ramazan ayından sonra əgər dişini müalicə eləmək ehtimalı varsa... Zərurət Zahirən belə görünə bilər ki, artıq fikir haçalanması, fikir parçalanması baş verir. Bunlar hamısı bütünlükdə İslamdır. Bu görüşlərin hamısını biz İslam dini olaraq, bütün İslam dini olaraq qəbul edirik. İzləyicilərimizə də tövsiyəmiz onlara asan gələnini seçsin.
Bu da gözəl cavabdır. Mən niyə bunu da deyim izləyicilərimiz bilsin? İnan verilişinin təkrar deyirəm, fərqi ondan ibarətdir ki, biz bura dəvət etdiyimiz ilahiyyətçiləri hansısa görüş mənsubu olduğuna görə deyil. Dini dəyərlərə, mənəvi dəyərlərə, Azərbaycan dövlətçiliyinə göstərdiyi xidməti görərək dəvət edirik. Vəhdət anlayışını həyatlarında yaşayan, əməlləri ilə cəmiyyətə, topluma nümunə olanları dəvət edirik və sizlər də onlarsınız. Allah razı olsun. Onlardansınız. Buyurun, xanım redaktor. Salam, mən də bir sualım vardı ki, Ramazan o fitr zamanı biz kart ilə ödəyə bilərik pulu, kimisə hesabına göndərə bilərik, yoxsa ancaq əldən verməliyik? Təşəkkür edirəm. Niyaz müəllim? Təbii ki, önəmli olan niyyətdir, sizin də qeyd etdiyiniz kimi. Bu da İslamın müasir məsələlərindən də artıq elektronika dövründə yaşayırıq. Və əgər izləyicimiz tanıyırsa o fitrə sədəqəsini və ya hər hansı bir yardımı haq sahib olduğunu bilirsə. Bəli, bilirsə, əmindirsə və onun da kart hesabı varsa heç problem yoxdur. Bax, bu kart hesabı yaxşıdır, amma mən öz təcrübəmdə deyim. Mən fitrə zəkatımın üzərinə ən gözəl qoxuları vururam. Özüm istifadə etdiyim ən gözəl qoxulardan vururam. Və çalışıram həmin adamların evinə mi gedim və yaxud onunla haradasa görüşüm. Ən xoş sözləri ona söyləyim. Bunu nümunə üçün məcburam atam. Və onun qəlbini, ruhunu bəziyən, ən xoş sözlərdən sonra onun əffinə sığınaraq bu dəstəyi məndən qəbul etdiyinə görə özümdən asılı deyiləm, həmin an kövrəlirəm, ona sarılıram və bayramlaşıram. Mənə başa düşürəm ki, bu kart məsələsi yaxşıdır. Bu kartın da dəllalları var. Hamısına şamil etmirəm. Çünki bunun ifşası prosesinə artıq inam verişi start verib, xəbəriniz olsun. Bəli, bəli, bəli. Və dövlətin aidiyyəti qurumlarına da müraciət edəcəyik. Və əgər tanıyırıqsa, yaxındadırsa, gəlin ayaqlarına gedəyin və o yardım deyək. Onu bizdən qəbul etdiklərinə görə onlara bir sarılaq, onların başlarına bir sığal çəkək. Bax, biz sizə borçluyuq, sən bu qapını bizə açdın deyə, biz ahirətimizə qədər bunu unutmayacaq deyək. Ən gözəli də budur, əziz seyidim. Amma o izləyicilərimiz ki, etmək imkanı yoxdur, xaricdə yaşayır. O, başa düşürəm. Dediyimiz çox gözəl bir məsələyə toxundunuz. Allah sizdən razı olsun. Bugün sosial şəbəkələrdə bu cür dəllalların sayı artıb və yalancı şeylərdən, vəziyyətlərdən istifadə edərək insanların duyğularını sömürməyə, istismar etməyə çalışırlar və hesablar paylaşırlar. İzləyicilərimiz göndərəcəyi şəxsi tanıyırsa, ehtiyat sahibi olduğunu bilirsə, ancaq ona gedib, onunla görüşüb fiziki olaraq vermə imkanı yoxdursa, məsafə çox uzandırsa, bunu edə bilər, bəli. Minnətdar. Amma ən gözəli sizin etdiyiniz şəkildə. Allah razı olsun. Mən niyə deyirəm, əgər səndən 5 ev o tərəfdə adam yaşayırsa, sən ona zəng edirsən, salam ələküm, Abdullah necəsən, sağ ol. Bir kartın art görün mənə. Bu fitrə deyil, bu yardımlaşma deyil, bu mənəmlikdir. Bu, lovğalıqdır. Bu, Allahın qəzəbinə səbəb ola biləcək davranışdır. Çünki bizə, o adamlar bilsinlər, onlarla adamlar var, bizə o cür səsli mesaj atırlar ki, mənə dəstək göstərəndə mənim WhatsApp-ıma belə səsli mesaj atırlar. Çünki malın, mülkün hesabına yardımlaşan, paylaşan insanlar bilsinlər ki, o pulu ondan alan o insan deyil, Allahdır. Bu cür bilsinlər və o cür davransınlar. Buyurun, xanım redaktor. Abdullah Ərkin verdi, ona misal çəkdim. Buyurun. Axşamınız xeyir. Allah tutduğunuz orucu, qıldığınız namazı, etdiyiniz duaları qəbul eləsin. Amin, inşallah. Allah can sağlığı versin. Bu verilişə görə də bizi marifləndirirsiniz. Buna görə də çox sağ olun, minnətdarıq. Bir sualım var, bilmək istəyirəm, o şəvval namazı deyirsiniz 6 gün oruçduqdan sonra onu hissə-hissə, yəni 2 gün deyil, 2 gün belə qılmaq olar, yoxsa 6 gün dalbadal qılınmalıdır. Bunu bilmək istəyərdim, zəhmət olmasa, cənablandırın. Təşəkkür edirəm. Mən sizə minnətdarım, şəvval orucunda xüsusi bir namaz qılınırmı?
İbrahim Əlim, buyurun. Yəqin orucu söylüyor. Yəqin ki, xanım orucla namazı səhv saldı. Bizə baxmayın, insanların çoxu orucludur. Yəni, bizə baxmayın deyəndə biz alışmışıq orucu ola danışmağa. Buyurun. Xüsusi bir şavval namazı yoxdur axı. Yəni, 6 gün bəyənilən. 6 gün orucdur. Müstəhəb olan. Abdullah qardaşımız onu cavablandırdı. Tamaşaçının sualı bu idi ki, onu ardıcıl mı tutmaq lazımdır, yoxsa hissə-hissə mi? Şəvval orucunu ardıcıl mı tutmaq lazımdır? Şəvval orucunu 6 günü ardıcıl tutulması. 6 günü qəza orucu kimi də tuta bilərikmi? Ümumiyyətlə, boynunda qəzası varsa, məşhur nəzər budur ki, müstəhəb oruc tutmasın insan. Əgər boynunda qəza orucu varsa, keçmiş qəzalardan və yaxud da yaşadığı Ramazanın qəzasından varsa, fitr bayramından sonraki mərhələdə qəza niyyəti edərək tutsun, yoxsa müstəhəb oruc tuta bilməz. Bəzi dostları anlatmaqda mən çətinlik çəkirəm, yəni özəl həyatımda deyirəm. Deyirəm, qardaş, sənin elə bil, mənə borcun var. Qulağıma çatır ki, gedib Bakının ən bağlı restoranlarında hər gün 500-600 manat pul xərcləyirsən. Ondan sonra onları anlada bilirəm. Biriləri dərslərini aldılar o dostlarımız. Buyurun, xanım redaktor. Xanım, salam, hər vaxtınız xeyir. Qonaqlarımızı da salamlayırıq. Sizdən bir şey soruşacağım. Xanım, bir dənə Seyidhat Seyiddən öyrənmək istəyərdim. Elə belə cavandır, təzə namaza keçir. Səhər yuxudan biraz durmaq problemi olur. Sübh namazın qılmaq olar, zöhr namazı girincə. O qılmaq olar ya, yox. Nə yolla bu düzgün olar? Təşəkkür edirəm. Allah razı olsun. Deyir, cavandı. Yaşlılar da var, orta yaşlılar da var ki, xanımı onu yuxudan oyatmasa, sübh namazını qılmayacaq. Mükəmməl bir sualdır. Bu, nəsə xoşum gəldi bu sualdan. Buyurun, Minəz müəllim. Allah razı olsun, Aziz Seyidim. Bunu təbii ki, adət halına gətirməməli izləyicimiz. Namaz qeyd olunduğu kimi, Allahın çağrışıdır, Allahla görüşə çağrışdır. Biz o fəzilətdən istifadə etmək üçün, xüsusilə Peyğəmbərimizin namazla bağlı hədislərinə baxdığımız zaman, Quran-ı Kerimə baxdığımız zaman, adı çəkilən namazlar içərisində təbii ki, digər əsr namazında adı çəkilir, fəzilətli namazlar arasında, sübh namazında adı çəkilir. Təbii ki, qeyd etdiyimiz kimi, adət halına bunu gətirməməlidir. Yox, əgər bəzən yuxu güc gələrsə, yuxuya qalib gələ bilməzsə və ayılıb görərsə ki, artıq sübh namazının vaxtı çıxıb, namaz əldən gedib, onu qəza şəklində kərahət vaxtı xaric. Yəni, gün artıq çıxdıqdan sonra, tam olaraq çıxdıqdan sonra, günorta namazına qədər görüşlərə görə qıla bilər. Mükəmməl bir zəbdə, siz sübh namazına rahatlıqla dura bilirsinizmə? Xüsusilə Ramazan ayında, əziz seyidim, sayənizdə... Estağfurullah. Təşəkkür edirəm. Başqa söz daha deyir, yəni imkan verirsiniz ki, əziz əzizlərimiz, Azərbaycan İlahiyyətinizin prorektoru deyir ki, yəni seyidim, icazə verin, yatım, bəstirin, məni imsak verilişinə çağırmayın. Ona görə cəzalısınız. Bugün inşallah canlı efirimizdəsiniz imsaka doğru. Allah razı olsun. Bax, bu mənəvi ortam budur. İnsanların ruhunu bəziyəcək, birlik, bərabərlik içərisində. İnsanlarımıza verdiyimiz o dini dəyərlərlə bağlı mesajların fonunda və içərisində bir səmimi ortamın formalaşması elə İslamın özünə ən böyük xidmətdir. Buyurun, xanım redaktor. Buyurun. Növbəti sual. Səs deyək sorumuz, nəsə problem yarandı. Buyurun, səs deyək sorumuzu bura dəvət edirəm, gəlsin. Bilirsiniz, deyirəm, nəzər var, inanmırsanız. İzləyicilərimiz də söylüyür ki, bəs nəzər varsa, biz seyidimizin duaları ilə nəzərlərdən mühafizə olunuruq. Elə onda gələn bir dua edək. Ey sonu gəlməyən əbədi! Ey aləmləri nizamla idarə edən Rəbbimiz, ey canımız qüdrəti əlində olan Allahımız, sənə yalvarıb,
səndən bağışlanma və əf diləyirik. Əzan vaxtıdır mı? Bəli. Tamam. Elə gözəl oldu əzandan öncə. Əziz izləyicilərimiz, indi də əzan vaxtıdır. Heydər Məscidinin İmam Mavini, Quran qarisi, Qarabağ qazisi əzan verəcək. Buyurun. Allahu Ekber, Allahu Ekber. Allahu Ekber, Allahu Ekber. Eşhedü en la ilahe illallah. Eşhedü en la ilahe illallah. Eşhedü enne Muhammeden Resulullah. أشهد أن محمد رسول الله حي على الصلاة edirəm. Allah səsinə, nəfəsinə, elminə güc versin. İndi isə ilahiyyatçı alim, mənim çox hörmətli qardaşım İbrahim müəllim, Hacı Cavad məscidinin imamı duanı oxusun. Bakı vaxtı ilə artıq hətta gecikirik, iftar zamanıdır. Bismillahirrahmanirrahim. Allahumma laka sumna ve ala rizqika aftarna ve aleyka tevakkalna. Ya vasi'al məğfirəti iğfir lənə. İlahi, sənə xatir oruç tutduq, sənin ruzularınlə oruç tutduq. Bizim günahlarımızı bağışla, bizim dualarımızı qəbul eylə. Amin. Allah qəbul eləsin. Ekran qarşısında bizimlə bərabər Bakı vaxtı ilə iftar açan bütün soydaşlarımızın Allah Teala oruçlarını qəbul eləsin. Allah hər birimizin oruçlarımızı qəbul eləsin. Allah Teala bizdən də sonra, bizdən də əvvəl, çünki bölgələr üzrə dəyişir. Qafqaz Müsəlmanlar İdarəsinin cədvəlinə dayanaraq bütün oruc açanların Allah Teala orucunu qəbul etsin.
vəfalı ilə sevərlər, müqəddəs Ramazan ayının 26-cı günündə iftar vaxtı, Bakı vaxtı ilə bizimlə iftar edənlər, ilahi ziyafətə dəvətli olanlar, Allah qonaqlığından bəhrələnənlər, Allah hər birimizin orucumuzu qəbul eləsin. Allah Teala bu ilahi ziyafətlərdə iştirak edən, iman və təqva dolu, yorulmuş könül sahibliyi ilə gün çıxandan gün batana qədər Allahı anan, Allahı xatırlayaraq həya edən, günahlarının keçməsi üçün Rəbbimizdən təvəqqə edən bütün soydaşlarımızın duaları qəbul olsun. Oruç tutmayan, namaz qılmayan bütün insanlarımızın da bu ayda, bu aya hörmət və rəğbət göstərərək həyata keçirdiyi xeyriyyə aksiyaları Allah dərgahında ibadət qismində qəbul olsun. Və bu arada biz iftar açarkən gözəl sədanı dinlədik, gözəl avazı dinlədik. Respublikanın xalq artisti Samir Cəfərov, əxlaqı ilə, mənəviyyatı ilə tamamlanmış gözəl ustadımız. Allah Ramiz Mirişliyə, böyük bəstəkarımıza rəhmət etsin, məkanı cənnət olsun, onların birgə, mən bunu əsər adlandırıram, əsərini dinlədik Ramazanla bağlı. Çoxlu suallar var. Tələbələr içərisində də sual vermək istəyənlər var, verərlər. Ancaq mənim özümün bir sualım var. Biz son dövrlər ilahi ziyafətlərin təşkil olunmasından çox sevinirik, çox xoşhal oluruq. Amma son 10 günün içərisində İnamın WhatsApp nömrəsinə çəkilib atılan iftar süfrələrini gördükdə isə israf dolu süfrələrin şahid oluruq. Siz təsəvvür edin ki, bir adda deyil, 20 adda Allah qonaqlığına azüqə yığılıb. Və ən çox narahat edici məqamlardan biridir ki, fürsət ayı olan Ramazanı, bu fürsəti bəzi işbazlar, bəzi restoran sahibləri yanlış anlayıblar. Bizə atıblar o menyuları, həmin restoranları da mənə düşməz. Təbii ki, onu bura göndərənlər bunu cəmiyyətə, topluma ifşası üçün deyirlər. Amma yenə deyirəm, bizim işimiz o deyil. Bizim işimiz mənəvi dəyərləri, İslamı dəyərləri, Ramazanın fəzilətlərini insanlarımızla bölüşməkdən ibarətdir. Adam 95 manata Ramazan menyusu verir. 120 manata Ramazan menyusu verir. Varmı bizdə elə bir insan? Otura, yemək yeyə, tək canı ilə 120 manatlıq yemək yesin. Bax, bu məsələnin üzərinə getməliyik. Xalq bunu bizdən gözləyir. Millərlə insanlar, seyidimiz, siz restoran sahiblərlə dostsunuz, niyə bunu gündəmə gətirmişsiniz? Hətta belə bizi tənqid edənlər də var. Buyurun. Bu cür insanlara, əziz seyidim, biz dünyagir insanlar deyirik. Bütün hər şeyini dünya malı üçün nəzərdə tutan insanlar təəssüf ki, hələ də İslamın istədiyi o şuura gəlib çatmamışlar. Qonşu dövlətlərdə, müsəlman ölkələrində bəzən biz bunun şahidi oluruq. İftar çadırları qurulur və yolla keçən hər kəs pulsuz, təmənnasız bir şəkildə həmən o iftar çadırlarına, iftar süfrələrinə dəvət olunur. Mən inanıram ki, bu ay, bu Ramazan ayı boyu siz bir neçə ildir ki, artıq bu canlı efirdən insanlarımızı buna səsləyirsiniz. Bu həm də qoy dua olsun ki, bizim də zəngin insanlarımız bundan sonra iftar süfrələri açsınlar və çalışsınlar ki, bu iftar süfrələri hədəfə gedib çatsın. Yəni, bizim oruç tutan kasıb insanlarımızı öz başına toplasın və təmənnasız bir şəkildə həmin iftar süfrələrindən faydalansınlar. Belə olan təqdirdə o insanların ibadət şuuruna, sözün əsl mənasında gəlib çatdığı təbii ki, təzahür edəcək. Belə olduğu təqdirdə dünya malına bağlılıq artıq Allahın sevmədiyi bir əməldir ki, Quran-ı Kərimdə Allah-u Teala da dünya malını
imtihan üçün verdiğini bildirir. Ve Peygamberimizin de hadislerinden göründüğü kimi o malı biz elde etmemişik. O malı bize veren uca yaradandı ki bir gün o malı, dünya malını bizim elimizden bir anda belə alabilir, yox edə bilər. O bizim için o mənada imtihan olarak verilib ki, biz o maldan Allah yolunda niyetimizlə Allah rızası olsun deyə xərcləyək və Allah da Peygamberinin buyurduğu kimi neçə misliylə onu artırsın, bərəkətləndirsin. Mən inanıram, əziz seyidim, mən inanıram ki, sizin bu bir ay həqiqətən sevə-sevə qatlanaraq, əziyyətinə qatlanaraq verdiyiniz bu mücadilənin nəticəsi olacaq. Və bundan sonraki dövrlərdə biz Azərbaycanımızda da həmin o təmənnasız iftar süfrələrinin, iftar çadırlarının şahidi olacaq. Təşəkkür edirəm xoş sözlərinizə görə də və şükürlər olsun. Həqiqətən də Allahın izni ilə Azərbaycan dövlətinin himayəsi ilə apardığımız bu maarifləndirmə işi öz bəhrəsini verməkdədir. Əgər bugün 100 minlərlə insanlar inamın ışığında bizi izləyirsə, İslamın doğrularını Azərbaycan İlahiyyatı Üniversitesinin müəllimlərindən, digər dəyərli ilahiyyatçılarımızdan mənimsəyərək yad təsirlərdən, belə deyə bilərik ki, İbrahim müəllim, mühafizə olunurlarsa, əgər hətta biz xanım redaktorla və digər komanda özlərimizlə danışırıq ki, bunu gündəmə çox daşımayaq, amma bunu mən təşviq üçün deyirəm. Əgər yüzlərlə analar bizlərə deyirlərsə, səs göndərirlər və biz bunu canlı efirə daşımaq istəmirik mənəvi dəyərlərimizə uyğun olaraq və həmin ailələrin övladlarının rahat şəkildə olmaları üçün mənim övladım artıq zərərli vərdişlərdən imtina edib. Mən bunu tam qürurla deyirəm. 10 ilə yaxındır ki, inamın işığında millərlə gənclərimizin ilk dəfədir bunu burada açacağım. İlk dəfədir Allahın şahidliyi ilə açacağım. Millərlə gənclərimizin zərərli vərdişlərdən uzaq durmasında inam verilişinin rolu var, xidməti var. Bunu şəxsimlə gəlib görüşən yüzlərlə analarımız, atalarımız təşəkkür üçün gəliblər. Hələ burasında dediyim, şirniyyatları götürüb gəliblər. Yəni, mən düşünürəm ki, biz bunu bərabər bacardıq. Mən düşünürəm ki, bunu Azərbaycan İlahiyyatı Üniversitesi müəllimləri, eləcə də bizlər vəhdət halında, bir komanda halında bacardıq və bu məsələdə bizə dəstək verdiyinə görə ən böyük təşəkkür Qarabağın Fatih İlham Əliyev cənablarına düşür. Və bir də vəfalı izləyicilərimiz, diqqətinizə çatdırıram ki, Space Televiziyası ilə bərabər Space Televiziyasının YouTube kanalında bizi canlı izləyə bilərsiniz. Hətta bu gecə saat 12-də yenə də həm YouTube kanalımızda Space-in, həm də Space-in televiziyasında canlı efirdə görüşünüzə gələcəyik. Nə qədər vaxtımız var? Əziz nurlu qardaşlarım, sizlərə təşəkkür edirəm. Çox uzağa getməyəcəksiniz. Yenə də saat 12-də bu gecə canlı efirimizdə ehtimal olan Qədir gecəsində bir arada olub xalqımıza xidmət edəcəyik. Var olasınız. Sonuna qədər bizi izləyən əziz izləyicilərimiz, Allah hər birinizin oruç və namazlarınızı qəbul etsin. Oruç tutmayan, namaz qılmayanların da etdikləri xeyr, savab əməlləri Allah ailəcə sevdiklərinin, övladlarının savabına yazsın. Allahın izni, Azərbaycan dövlətinin himayəsi, yenilənən Space Televiziyasının mübarək səbəbi ilə çox da uzaq olmayan saatlardan, saat 12-də yenidən canlı efirdə 6 saada yaxın sizlərlə görüşə gələcəyik. Ehtimal olunan Qədir gecəsini keçirmək üçün inşallah. Hər birinizi Allah'a emanət edirəm. İndi isə icazənizlə biz gedək, iftarımızı həyata keçirək. Uca, əziz Rəbbimiz, canımız, can Azərbaycanımızı qorusun.